Dilara xanım, mən bura çatanda istəyirdim deməyim, amma görəm ki, yox, deməsəm olmayacaq. Mən bura qapıya çatanda... Bundan yaxşı yerdə deməyəsin. Gördüm ki, yoldaşım yığdı məni. Belə sevinçdən ağlaya-ağlaya ki, bəs nəvən dünyaya gəldi. Təbriklər! Dedim ki, bala, nəvən dünyaya gəlməyə ağlayırsan, dilxor olmuşsan, yoxsa o mənada dedi, yoxsa sevindiyimdən o oğul nəvə də uşağıdır, oğlu var idi, bir nəvəm var idi, adı da Manaf idi. Bir ay bundan qabaq, bir yaş tamam edin, qız dünyaya gəlib. Ay, Allah sağlasın. Mən onun valideynin oğlumu da təbrik edirəm, gəlinimi də təbrik edirəm, öpürəm, bağırma, başıram. Biz də təbrik edirik.